Hər vaxtınız xeyir, dəyərli dostlar. 24 iyul 2024-cü saat 19:30. Keçən dəfə də söz verdiyimiz kimi dünyadan xəbərlərlə qarşınızdayıq və bu dəfə də bir sıra ölkələrin aparıcı kütləvi informasiya vasitələrində yayılan əsas xəbərlərlə sizi tanış edəcəm. Daha doğrusu xəbərlərin xülasəsi ilə. Və başlayırıq. Çin Xalq Respublikasında yayımlanan nüfuzlu CGTN mətbu orqanı ilə. Beləliklə, Çin Respublikası Fransada, Parisdə keçirilən Olimpiada yarışlarında iştirak eləyir və hazırda CGTN informasiya agentliyinin və mətbu orqanının yaydığı məlumata görə ölkənin Parisdəki belə deyək bayraq daşıyanları Ma Long və Feng Yu adlı idmançılar olacaq. Çin xüsusi özəl mülkiyyətə əsaslanan şirkətlərin qanuna əsasən qorunmasını bundan sonra daha da gücləndirəcək. Bildiyimiz kimi Çin yarım kommunist rejimdir və xüsusi mülkiyyətə göründüyü kimi Çin Xalq Respublikasında bundan sonra daha ciddi diqqət yetirir və xüsusi mülkiyyətin qorunmasına qanun səviyyəsində qanunvericiliklə diqqət daha da artırılır. Reuters-də də Nepalda Katmandu'dakı təyyarə qəzası ilə bağlı məlumat var. Təəssüflər olsun ki, 18 nəfər həyatını itirib, sadəcə təyyarənin pilotu sağ qalmağı bacarıb. Mavritaniyada qayığın deməli qəzalı vəziyyətinə düşməsindən sonra, su buraxmasından sonra 15 nəfər həyatını itirib, çox böyük ehtimalla bunlar miqrantlardılar və 150 nəfər hazırda itkin vəziyyətdədir, axtarılır. Beynəlxalq Miqrasiya Təşkilatının məlumatında belə bildirilir. Deməli, Livan sərhədlərində vəziyyət həddindən artıq gərgindir, Reuters-in verdiyi məlumata əsasən. İsrail və Hezbollah arasında müəyyən qarşı durmalar gözlənilir. Və digər bir məlumata əsasən, Reuters-də yayımlanmış digər bir məlumata əsasən, Amerika Birləşmiş Ştatları, Birləşmiş Krallıq və Avstraliya ilə təhlükəsizlik ittifaqını daha da irəli səviyyələrə götürməyi düşünür. Göründüyü kimi dünyada bir qarşıdurma vəziyyəti mövcuddur və bu vəziyyət getdikcə bir qədər daha üst səviyyələrə keçir. Və Amerika Birləşmiş Ştatlarında anti-İsrail qüvvələrinin mitinqləri və protestləri keçirilib. Benjamin Netanyahu'nun ABŞ kongresində çıxışı zamanı etirazçılar əraziyə toplaşıb və öz iddialarını bildiriblər. Londonda da belə bir etirazlar keçirilib Fələstin yönümlü qüvvələr tərəfindən və İsrailə silah ixracından bağlı nümayişçilər İngiltərə hökumətinə etirazlarını bildiriblər və 9 nəfər həbs olunub. Təbii ki, kütləvi ixtişaşlar heç bir ölkədə, heç bir şəhərdə
normal qarşılana bilməz. Ağ evdən verilən məlumatlara əsasən Benyamin Netanyahu həftə ərzində daha doğrusu sabah 4-cü gün ayrıca Joseph Biden'la görüşəcək və eləcə də Kamala Harris'la görüşəcək. Yəni təkbətək görüşləri olacaq. Bu qədər. Reuters-dən bağlı da bu qədər. Rusiyada yayımlanan Nezavisimaya qazeta xəbər saytına keçək. Maraqlı bir məlumat Çinlə bağlıdır. Çin müasirləşmə prinsiplərini müəyyənləşdirib, yəni hansı prinsiplər əsasında ölkənin müasirləşməsi həyata keçirilməlidir. Və bu prinsiplərin sırasına xarici dünyaya açılmaq və beynəlxalq əməkdaşlığı həyata keçirmək daxildir bu prinsiplərin siyasına. Rusiyada ekstremizmlə mübarizə strategiyası yenilənir. Yeni bir strategiya qəbul olunacaq böyük ehtimalla. Və daha maraqlı xəbərlərdən biri ondan ibarətdir ki, Nezavisimaya qazetanın yaydığı məlumata əsasən Amerika Birləşmiş Ştatları Arktikanı öz nəzarəti altına keçirmək cəhdlərini nümayiş etdirir. Digər bir xəbər başlığına əsasən Rusiya və Çin arasında 6-cı energetika biznes forumu keçirilib və bu forumu tərəflər ölkələr arasında yeni dialoq məkanının formalaşdırılması istiqamətində uğurlu addımlardan biri hesab edirlər. Nezavisma qəzetanın yayımladığı digər bir məlumata əsasən Tbilisi yönümünü Çinə istiqamətləndirir. Bu məlumatın əsasında o xəbər dayanır ki, Çin şirkətləri Gürcüstanda beynəlxalq aeroport inşaatına başlayıblar və Çin Gürcüstanda infrastruktur layihələrinə maliyyə yatırmaqla, investisiya yatırmaqla öz təsir imkanlarını gücləndirir. Maraqlı xəbərdir, təbii ki. Nezavisma qəzetində da yayılmış digər bir məlumata əsasən Rusiyanın dondurulan aktivləri Ukraynaya, Kiyevə yönəldilə bilər. Daha bir məlumata əsasən Qaqauziya Moldoviyanın Kişinyevun xəbəri olmadan Rusiyaya ərzaq və produkt məmulatları göndərir. Bu da maraqlı xəbərdir. Bu qədər. Daha bir maraqlı xəbər var Nezavisma qəzetada. Amerika Birləşmiş Ştatlarının B-52 H və yaxud H deyə bilərsiz. B-52 ili V-52 bilmirəm. Əgər B-52 böyük ehtimalla H bombardımançı təyyarələri Rumıniyada yerləşən hal-hazırda Rusiyaya istiqamətləniblər. Bu onunla bağlıdır ki, Rusiya Federasiyasının hərbi hissələri ordusu Ukrayna müharibəsində Ukrayna silahlı qüvvələrinə yardım göstərən xarici hərbi kontingentin böyük əksəriyyətini deyək, məhv edib. Və bu da tərəflər arasında, NATO və Rusiya arasında nəzərdə tuturam.
qarşı durmalara, açıq qarşı durmalara gətirib çıxara bilər. Bu hər savaşda olduğu kimi belədir. Tərəflər bir-birindən ehtiyatlandıqları üçün böyük ehtimalla sərəncamlarındakı taktiki və strateji silah-sursat və hərbi texnikanı daim hazır vəziyyətdə saxlayırlar. Və ümid varıq ki, hər hansı açıq konfrontasiya və qarşı durma baş verməyəcək. Bu qədər. BBC-yə keçid olaq. BBC-də də İsrail rəhbərinin, daha doğrusu baş naziri Benjamin Netanyahu-nun ABŞ-a səfəri ilə bağlı məlumatlar var və məlumatda bildirilir ki, Netanyahu Konqresdə səsləndirdiyi nitqdə Amerika Birləşmiş Ştatlarının dəstəyini qazanmağa çalışıb və digər bir xəbərə əsasən Kamala Harris bayaq da məlumat verdim. Trump-ın qorxu və nifrət instiklərini üzərindən ona hücumlar edib. Təbii ki, söz hücumundan söhbət gedir. Tərəflər artıq açıq seçki marafonuna qoşulublar, başlayıblar. Və Wisconsin ştatındakı 3000 nəfərlik bir kütləyə müraciətində xanım Harris respublikaçıların namizədini və öz rəqibini hüquq pozuntusu törətmiş və ittiham olunmuş şəxslərlə müqayisə edib. BBC-dəki digər məlumata əsasən Qazadakı vəziyyətlə bağlı məlumatlar var. Nepaldakı təyyarə qəzası ilə bağlı məlumatlar var. Avstraliyada surferin köpək balığının hücumuna məruz qalması və ayağını itirməsi ilə bağlı məlumatlar var. Və Bangladeşdəki qarşı durmalarda, etirazlarda statistik rəqəmlərə görə 150-dən artıq insan həyatını itirib, çox acınacaqlı bir vəziyyətdir. Tərəflər zamanında qarşılıqlı anlaşmaya geçsəydilər, qarşılıqlı addımlar atsaydılar, bax, 150 insanın həyatını itirməsi hər halda həm bir insan faciəsidir, həm cəmiyyətin faciəsidir, həm dövlət üçün ağırlı bir haldır və bu gələcəyə ötürülmüş arz olunmaz, xoşa gəlməz bir mesajdır həm də. Belə, başqa maraqlı məlumatlar. Birləşmiş Krallığın Xarici İşlər Naziri İndiyaya səfər edib və səfərdə əsas məqsəd ticarət danışıqları ilə bağlıdır. David Lammy, Birləşmiş Krallığın Xarici İşlər Naziri, Hindistanda azad ticarət sazişini və razılaşmasını qoruyub saxlamağa çalışır, qüvvədə saxlamağa çalışır. Əsas məqsədlərdən biri budur. BBC ilə əlaqədar bu qədər. Digər bir Deutsche Welle, digər bir mətbu orqanımız, Deutsche Welle-də də yenə Almaniyada nəşr olunan və o cümlədən internet mətbu orqanıdır bu. Yayımlanan bu internet saytındakı ilk məlumatlardan biri yaxın şərtdəki yeniləmələrlə bağlıdır, güncəlləmələrlə bağlıdır və Netanyahu ABŞ qanunvericilərinə müraciət etdi. Müraciət edəcək başlıqlı belə bir məqalə atıblar.
Almaniya rəhbərlərindən olan Scholz qeyd edib ki, Kamala Harris çox güman ki, ABŞ-dakı seçkilərdə qalib gələcək. Digər bir maraqlı məlumat Elon Musk-la bağlıdır. Elon Musk Qəzzadakı hospitalda internet xidmətlərinin asanlaşdırılması üçün Starlink-i işə salması ilə bağlı Elon Musk-ın Starlink-in xidmətlərindən yararlanılmasına icazə verməsi ilə bağlı məlumatlar var. Yəni, qısacası, Starlink Pay rabitəsindən istifadə etməklə Qəzza hospitalında ehtiyaclar qarşılana biləcək. İnternet ehtiyacları təbii ki. Gaemi tayfunu şərqi Tayvana doğru yönəlib. Belə bir məlumat var. Digər bir məlumata əsasən 2030-cu ildəki qış Olimpiya oyunlarını Fransada keçiriləcək. Fransa qarşılayacaq bunu, bu oyunları. Almaniyada iqlim etirazçıları Bonn-dakı bir aeroportu blokluyublar. Digər bir məlumata əsasən Almaniya Hamburg-dakı bir İslami mərkəzi bağlayıb. Majdanek Nazi kampının azad olunmasının 80-ci il dönümü qeyd olunur. Bu kamp Polşada yerləşirdi. Çox acınacaqlı tarixi təcrübələrdən biridir. İnsanlıq, bəşəriyyət bu cür acı təcrübələri yaşaya-yaşaya təəssüflər olsun ki, nəticə çıxarmır. Və bu gün də həmin o təcrübələrdən birinin baş verdiyi, minlərlə insanın olmazın işgəncələrə məruz qoyulduğu həmin bu kamplardan birinin azad olunmasının il dönümüdür. Belə. Deutsche Welle-də maraqlı bir məqalə var. Bu uzun bir məqalədir. İqtisadiyyatla bağlıdır və kim istəsə maraqlansa bunu özü də oxuya bilər. Təkrar qeyd edirəm, bu maraqlanan olsa koment hissəsində yazarsınız, biz ayrıca buraxılış eləyə bilərik. Amerika Birləşmiş Ştatlarındakı seçkilərdə əgər Kamala Harris qalib gələcəksə, bu iqtisadiyyat üçün nə deməkdir? İqtisadi baxımdan Kamala Harris'in qələbəsi Amerika Birləşmiş Ştatlarına və ümumilikdə dünyaya nə verəcək? Deutsche Welle-də başqa bir maraqlı məlumat var. Biz bilirik ki, Alman əsilli əhali 20-ci əsrin əvvəllərində dünyanın müxtəlif ölkələrinə miqrasiya ediblər. Bizim də Azərbaycanda da bir sıra yaşayış məntəqələrinin almanlar tərəfindən salınması haqqında məlumatlar var. Və Deutsche Welle-də almanların 200 il əvvəl Braziliyaya immiqrasiyası ilə bağlı məlumatlar yayılıb. Maraqlı bir məqalə dərc olunub. Braziliyaya deməli minlərlə almanın getməsi və orada məskunlaşmasından bağlı məlumatlardır. Bu qədər Deutsche Welle-lə bağlı. Rusiya-Ukrayna müharibəsinin Ukrayna xalqı üçün və eyni zamanda da qlobal ərzaq və enerji təhlükəsizliyi üçün yaratdığı böyük təhdidlərlə bağlı Deutsche Welle başqa bir məqalə dərc edib. Çin Ukraynada sülh əldə olunması işində vasitəçilik edə bilərmi? Çinin rolu burada nə qədərdir? Bununla bağlı başlıca ayrıca bir məqalə var. Və Kiyevdə çox qəribə xəbərdir. Musiqi festivalı keçirilir. Xeyirlə şər qardaşdır. Baxmayaraq ki, ölkə müharibədədir. Təəssüflər olsun ki,
İki qonşu dövlətin savaşı minlərlə insanın faciəsinə səbəb olub. Amma Kiyevdə musiqi festivalı keçirilir. Macaristan Avropa İttifaqına müraciət edib və bildirib ki, Avropa İttifaqı Ukrayna ilə danışıqlara başlasın ki, Rusiyadan təchiz olunan neft və neft məhsullarının Macaristana və Slovakiyaya təchizatına yenidən başlanılsın. Belə bir problem var, bəli. Ukrayna öz ərazisindən Rusiya qazının, neftinin, neft məhsullarının ixracına artıq maneçilik törədir. O və bu da təbii ki, Macaristanda və Şərqi Avropanın bir sıra ölkələrində gərgin, kifayət qədər gərgin bir vəziyyət yaradıb. Deutsche Welle-də başqa bir maraqlı məlumat. Tibet kökənli və Kaşmir adətlərinə malik insanlar haqqındadır. Məlum olduğu kimi, söhbət Kaşmir ərazisindən gedir. Orada da bildiyimiz kimi müəyyən bir gərginlik davam edir və təəssüflər olsun ki, millətlərarası, hətta dinlərarası münaqişə ocaqlarından biri də bu ərazilərdir. Bu qədər Deutsche Welle ilə bağlı. Le Monde qəzeti maraqlı məqalələrdən biri onunla bağlıdır ki, İsrail-Fələstin münaqişəsinin kölgəsi hətta Paris Olimpiya oyunlarına da düşür. Hər nə qədər ki, Paris yaxın şərqdən minlərlə kilometr məsafədə uzaqda yerləşir, ancaq Fələstin Olimpiya Komitəsi müraciət yayıb və bu müraciətdə xahiş edib ki, Qəzadakı vəziyyətlə bağlı, müharibə ilə bağlı İsrail atletləri Olimpiya oyunlarından kənarlaşdırılsınlar. Təbii ki, bu da gərginlik yaradır və həftənin ikinci günü Prezident Emmanuel Macron isə İsrail delegasiyasına qarşı hər hansı sanksiyalar tətbiq edilməsinə qarşı çıxıb. Macron yeni hökumətə Avqustun ortalarına qədər yox deyir. Burada söhbət ondan gedir ki, burada söhbət ondan gedir ki, sol qanada, siyasi baxımdan solçulara aid olan Yeni Xalq Cəbhəsi Alliansı tərəfindən dəstəklənən Lucy Castet ölkənin baş naziri təyin olunmalı idi. Lakin Macron bu təklifə qarşı çıxıb və bildirib ki, Paris Olimpiya oyunları başa çatana qədər o hökumətə rəhbər başçı təyin etməyəcək. Le Monde qəzetində Lucy Castet'in namizədliyinin irəli sürülməsi və bu vəzifəyə təklif olunması, yəni Fransa baş naziri vəzifəsinə təklif olunması ilə bağlı, bunun səbəbləri ilə bağlı ayrı bir məqalə dərc olunub. Belə. Daha sonra Ukrayna müharibəsindən bağlı ayrıca bölmə var Le Monde'da və Ukrayna dəniz dronlarının
yani donanmadan gönderilen dronların Rusya donanmasına, Kırım yakınlığında Rusya donanmasına hücumu ile bağlı məlumatlar var vesaire. Bu kadar Le Monde'la bağlı. Ve CNN'in yayınladığı məlumatlarla yekunlaştıracağım haberleri, dünyadan haberleri. Yine de Trump'ın ve Kamala Harris'in seçki marafonu ile bağlı məlumatlar ön cərgələrdədir, ön sayfalardadır. Ve bildirilir ki, Kamala Harris'in yeniden bu vəzifəyə, ya daha doğrusu Kamala Harris'in Amerika prezidentliyi vəzifəsindən namizədliyinin irəli sürülməsi demokratların cərgələrini kifayət qədər həm möhkəmləndirib, həm də ruhlandırıb. Və hətta bu belə bir vəziyyət də Trump'ın siyasi taleyinin dəyişdirilməsinə də gətirib çıxara bilər. Gələcək göstərəcək təbii ki. Belə. Maraqlı xəbərlərdən biri ondan ibarətdir ki, demokratlardan bir neçəsi Netanyahu'nun kongresdəki çıxışı zamanı boykot taktikasını Trump'dan maraqlı bir xəbər var. CNN.com-un yayımladığı məlumata əsasən Donald Trump bildirib ki, Tayvan Amerika Birleşmiş Ştatlarının çip sənayesinin texnologiyalarını, sxemlərini vesaire oğurlayıb. Çip dedikdə əsasən biz cihazlara, mobil telefonlara, müasir texnologiyalara, yüksək texnologiyaların istehsalında istifadə olunan xüsusi cihazlardan gedir. Xüsusi sxemlərdən, mikro sxemlərdən gedir. Amma CNN-in məlumatına əsasən Trump'ın verdiyi bu məlumatlar, xəbərlər həqiqətə uyğun deyil. Bu qədər kifayətdir, elə bilirəm, xəbərlər. Digər xəbərlər təkrardır, digərlərinin təkrarıdır. Təkrar bizim kanala abunə olmağınızı və əgər bəyənsəniz xəbərlər buraxılışını və digər materialları bəyəni düyməsini basmağınızı, tıklamağınızı rica edirəm. Diqqətinizə görə təşəkkürlər. Sağlıqla qalın. Yenidən görüşərik. CNN-də yayılmış başqa bir məlumata əsasən Trump'a atəş açan şəxs bu ərazidə 2 saat əvvəl hətta dron uçurdub. Maraqlı xəbərdir, kifayət qədər maraqlı xəbərdir və Amerika Birləşmiş Ştatları Məxfi Xidmətinin bunu görməməsi, duymaması bir qədər heyrətamiz məsələdir. Və Məxfi Xidmətin rəhbəri olan xanım da, səhv eləmirəmsə, dünən istefa verdi. Təzyiqlərə davam gətirə bilmədi.